Ötən gecə paytaxt Bakıda və bölgələrdə 2 yanğın hadisəsi qeydə alınıb. FN-dən Oxuza verilən məlumata görə Qobustan rayonunun Bozalqanlı kəndində ümumi sahəsi 100 kvadrat metr olan bir mərtəbəli 4 otaqlı evdə yanğın olub. Nəticədə evin bir otağının və dəhlizinin yanar konstruksiyaları 50 kvadrat metr sahədə, dam örtüyünün yanar konstruksiyaları 100 kvadrat metr sahədə yanıb. Evin qalan hissəsi yanğından mühafizə olunub və yanğın söndürülüb. Bakı şəhərinin Nəsimi rayonunda isə ümumi sahəsi 100 kvadrat metr olan taxtadan ibarət tikilinin dam örtüyünün yanar konstruksiyaları 10 kvadrat metr sahədə yanıb. Tikilinin qalan hissəsi və İçərisinə yığılan oksigen balonları yanğından mühafizə olunub, yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.